Kanalımıza hoş gelmişsiniz. En son haberler burada. Kanalımızı izlemeye devam edin. ARB TV'nin onun sirri verilişinin növbəti qonağı aparıcı Zaur Kemal olub. Müğənni Xumar Qədimov ilə eşq macerasında adı hallanan məşhur aparıcı yayılan söz söhbətlərə açıqlama gətirib. Xumar Qədimovaya görə evimizdə söz söhbət olub. Amma biz dostum, bir dəfə gecə vaxtı mənə zəng etdi. Evdəki də baxır ki, yazılıb Qədimova Xumar. Bilmədim nə edim, götürüm yoxsa götürməyim. Telefonu kənara attım. Sonra məcbur zəngi açdım, deyə Zaur bildirib. Bakıda və Abşeron yarımadasında sabah hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən Yeni Avaz-Kama verilən məlumata görə cənub küləyi əsəcək, gündüz arabir güclənəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 11-15, gündüz 18-22, Bakıda gecə 12-14, gündüz 20-22 dərəcə isti olacaq. Mayın 4-də Azərbaycan rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin axşam bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, yağış yağacağı gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 11-16, gündüz 25-30, dağlarda gecə 5-10, gündüz 15-20 dərəcə isti olacaq.